Salam, aktual ekranı izləyirsiniz. Ölkə prezidenti cənab İlham Əliyev tərəfindən Naxtəvan müxtəlif respublikasının yaşıl enerji zonasına çevrilməsi qeyd olunmuşdu və eyni zamanda e, burdan Naxtəvan müxtəlif respublikasında işğaldan azad olunmuş zonalarda tətbiq olunan yaşıl enerji konsepsiyası tətbiq olunacaq. Burdakı yaşıl enerjinin fəaliyyəti daha da gücləndiriləcək. Bununla yanaşı istehlacılara enerjinin çatdırılması və dayanıqlığı tam təmin olunacaq. Mövzu ilə bağlı studiyamızın qonağı ilə müzakirə aparacağıq. Mövzu ilə bağlı studiyamızın qonağı Azərbaycan Respublikası Energetika Nazirliyinin şöbə müdiri Ələsgər Həsənovdur. Ələsgərəm xoş gəldiniz verilişimizdə. Çox sağ olun, minnətdaram dəvətiniz üçün. Ələsgərəm, bildiyimiz kimi, Naftçıvan Muxtar Respublikasında yaşıl enerjinin tətbiqi eyni zamanda Naftçıvan Energetikasının qaz təchizatı sisteminin ölkə sistemlərinə inteqrasiyası ilə bağlı işçi qrupu yaradılıbdı və bu işçi qrupu artıq Naftçıvanda fəaliyyətə başlayıbdı. İlkin təəssüratlar aid sahə ilə bağlı nələrdir? Bilirsiniz, bizim Böyük su qurpan yaradılması məqsədləri ilə bağlı mən ilk olaraq sizə məlumat verim. Deməli, əsas istiqamətlərimizdən biri təbii ki, siz dediniz kimi yaşıl enerjidən istifadədir. Bildiyiniz kimi, hazırda bizim respublikamızda, o cümlədən Naftalan Muxtar Respublikasında yaşıl enerjinin kifayət qədər potensialı var. külək, günəş enerjisindən əl-e zaman da hidroenerjidən istifadə üçün böyük imkanlarımız var. Artıq Azərbaycanca ərazisində bu istiqamətlə investorlarla meydanışıqlar aparılmış və razılıq aldı edilmişdir. Bir neçə stansiyanın təmin qoyma mərasimi keçirilmişdir. Artıq bu istiqamətdə belə deyək, investisiya layihələrinin icrasına başlanılmışdır. Naftçıman Muxtar Respublikasında Azərbaycanın digər əraziləri ilə müqayisədə günəş enerjisinin daha yüksək potensialına malikdir. O cümlədən də hidroenerjidən artıq kifayət qədər istifadə olunur. Yeni stansiyalar da tikilir. Bu istiqamətdə tədbirlərin davam etdirilməsi nəzərdə tutulur. Ancaq özünüz bildiyiniz kimi, Naftçıman Muxtar Respublikasının tələbatı o qədər də yüksək deyil. Yəni bu təklif ediləcək elektrik stansiyalarında istehsal olunacaq elektrik enerjisinin daxil tələbatla yanaşı ixracı məsələsi də qüvvəyə gəlir. Ona görə biz investorlarla danışıqlar zamanı bu istiqamətə də önəm veririk. Eyni zamanda digər bir məsələ də nəqliyyat maşınları spesifikasiyası enerji sisteminin ölkə enerji sisteminə inteqrasiyası məsələsidir. Artıq bildiyiniz kimi ərazilərimiz işğaldan azad olunduqdan sonra bu istiqamətdə tədbirlərin icrasına başlanıldı. Artıq Azenerjostəmirl cəmiyyət tərəfindən Cəbrayil rayonunda 230 kilovatlıq elektrik yarım stansiyasının tikintisi başlananda benzamaelektrik veriləş xəttləri tikilir. Daha sonra zəngədir koridor vasitəsilə, əlbəttə ki, bu plandır. Zəngədir koridor vasitəsilə elektrik veriləş xəttinin Naftçıxıq müxtərisiqasına çəkilməsi və daha sonra bunun çevirici stansiyalarla tikilməsi Türkiyənin enerji sistemə birləşdirilməsinə nəzərdə tutulur ki, gələcəkdə bu sistem vasitəsilə elektrik enerjisinin ixracı həyata keçirilsin. Təbii ki, burada birinci məqsəd Naft-enerji sisteminin ölkə enerjisi sisteminə inteqrasiyası ikinci məqsədimizdir. Ölkənin enerji potensialından istifadə edərək elektrik enerjisinin ixrazına nail olunmaqdır. Türkiyə və daha gələcəkdə Avropa ölkələrinə bu ikinci istiqamətdir. Üçüncü istiqamətimiz isə Naftvan istehlacçılarının əhalinin və iqtisadiyyatın elektrik enerjisi və təbii qaz təchizatında dayanıqlığın və etibarlılığın təmin edilməsidir. Düzdür, Naftvan məhdər spesifikasiyası özünü elektrik enerjisi ilə kifayət qədər təmin edir. Hər hansı bir Əbəttə, qardaş ölkələrdən biri əsllığımız cənər regionda, digər ölkələrdən biri əsllığımız yoxdur. Ancaq enerji sisteminin tənzimlənməsi İran İslam Respublikası vasitəsilə həyata keçirilir. Və burada dayanıqlıq məsələsi də önəmkəsb edir, eləcə də hansı ki, İran İslam Respublikası ilə münasibətlərin gərginləşdiyi bir məqamda isə digər bir məqamlarda dayanıqlığın təminatı da xüsusən önəmkəsb edir. Əlbəttə nəzərə almaq lazımdır ki, ümumiyyətlə yalnız Azərbaycan deyil, bütün dünyada belə bir proseslər baş verir. Yəni ölkələr öz enerji sistemlərini inkişaf etdirmək, dayanıklı təmin etmək üçün öz daxili imkanları ilə yanaşır, region ölkələrinin də imkanlarından istifadə edir. Alternativlik yaradırlar. Bəs Avropa ölkələrinə baxsaq, orada bütün ölkələrin demək olar ki, enerji sistemləri bir-birinə bağlıdır. Məsələn, bizim Respublikanın enerji sistemi özü Rusiya vasitəsilə tənzimlənir. Nə qədər daxili imkanlarımız buna cavab versə də, Ehtiyat variantlar kimi hər zaman buna üstünlük verilir. Nostrand uzun illərdir ki, İran İslam Respublikası vasitəsilə tənzimləməni həyata keçirir. Sadəcə münaqişəni nəzərə almadan belə biz daxili imkanlarımız hesabına bunu təmin edə bilməliyik. Yəni bu belədir, əgər bir dayanıqlıq etibarlıq nəzərdə tuturuqsa, o zaman daxili imkanlarımız hesabına da bu istiqamətdə tədbirlər həyata keçirməliyik. İndi Naxçıvan Muxtar Respublikasında məhəllə elektrik stansiyaları var, bu da elektrik enerjisi istəsəl eləyir və tələbatı qarşılayır. Ancaq bu tezliyin tənzimlənməsində xarici ölkələrdən asılılıq aradan qaldırılması üçün gələcəkdə burada yeni elektrik stansiyasının tikintisi də tezlik tənzimləməsi üçün nəzərdən keçirilə bilər. Eyni zamanda biz hansı ki bayaq qeyd elədik, Azərbaycan-Avropa, Azərbaycan-Türkiyə-Avropa enerji qovşağı, eyni zamanda Cəbrayil enerji qoşaqdı deyirik. O enerji qoşaqının gələcəkdə Naftçıman Muxtar Respublikasına birləşdirilə təqdirdə artıq xarici ölkələrdən asılılığımız tamamilə azalır, aradan qaldırılacaq. Və Naftçıvan əsaslı ölkənin enerji sisteminə qoşulmuş olacaq. Əlbəttə və bu SSR dövründən bu, bu tərəfə hesab olunmayıbdı. Bə elbetde bu çox böyük bir hadisə olacaq. Əgər biz yəqin ki buna nail olacağıq. Ya burada hər hansı bir şübhəmiz yoxdur. Naftçıman Muxtar Respublikasını ölkə enerji sisteminə inteqrasiyasını təmin etməklə həm əhali və xəzəriyatın enerji resursları ilə dayanıqlı və etibarlı təminatın həyata keçirilmiş olacağı, asıllıq aradan qaldırılmış olacağı və ən əsası enerji potensialımızdan bayaq qeyd etdiyimiz bərpa olunan enerji potensialından səmərəli istifadə etməklə ölkə iqtisadiyatına əlavə töhfələr verəcək. Bizis bu gün dünyada istə enerji səmərəliliyi, istə bərpa olunan enerji mənbələrindən istifadə etməklə enerji keçid prosesi gedir və bütün ölkələr istə enerji təhlükəsizliyi, istə ətraf mühitə atılan tullantılar azaldılması baxımından bu prosesə qoşulublar. Nəsiməz star respublikası bu sahədə unikal regionlardan indi region olaraq əlbəttə ölkələr qiymətləndirilir, ancaq bir regionlarda da belə bir qiymətləndirmə var. Unikal regionlardan biridir öz potensialı hesabına. Bu gün demək olar ki, elektrik enerjisi təminatında bərpolanlardan Azərbaycan Respublikasının digər ərazilərinə nisbətən daha yüksək səviyyədə istifadə edir. Bilirsiniz ki, 35 meqavatə yaxın artıq Qönəş və elektrik stansiyaları var ki, bunlar artıq elektrik enerjisi təminatında iştirak edirlər. Eyni zamanda külək elektrik stansiyalarının kiçik də olsa tikintisi tədbirləri həyata keçirilir. E bəli. Təməllər qoyulubdur. Hidroenerji kifayət qədər düzdür, indi son illərdə su bir az. Təbii rəşir. ki, bu qlobal məsələdir. Bəli, bəli. Bəli, bəli. Sudan su istifadə imkanlarımız aşağı düşüb, ancaq yeni su elektrik stansiyalarının tikintisi də davam edir, bilirsiz, Mordoba rayonunda və Arasçayın üzərində Ordubastı elektrik stansiyasının tikinti işləri də davam edir. Eyni zamanda TV istiqamətində və digər ə, elektrik stansiyalarında tikintisi davam etdirilir. Ə, siz bir çox məsələləri qeyd etdiniz. Ərzaq Məmnə İstərdim ilə bir məsələyə də münasibət bildirəcəksiniz ki, hansı ki işçi qrupu az öncə qeyd elədik ki, müəyyənləşibdi, artıq 3 ay müddətində ə, Azərbaycan Energetika Nazirliyinə nazirinə daha doğrusu hesabat təqdim eləyəcək və ilkin istiqamətlər nələr bəlli olunub da? Siz Naxçıvanda olduqsuz, müəyyən stansiyaları gəzdiniz, gördünüz. İlkin istiqamətlər nələrdir? Əlbəttə bizim qeyd elədiyimiz işçi qrupu sadəcə enerjetik konsey yalnız ibarət deyil. Burada bizim digər enerji təchizat məsələlerimiz Azenerji, Azərlıq, Türkiyə neft şirkəti olan Azerqaz istehsalat birliyi, iştirak edən Azərbaycan müstəqil respublikasının aidiyyəti qurumları bizim bu qrupda iştirak edildilər. Bizim əsas məqsədimiz, ilkin məqsədimiz təbii ki, bu gün mövcud vəziyyəti biraz daha dərindən öyrənmək, onda bayaq qeyd elədiyim hər üç istiqamət üzrə həm bərpa olunan enerji mənbələrindən istifadə, həm ə ölçənər sisteminə inteqrasiya, eyni zamanda dayanıqlığın qiymətləndirilməsi, Naftçıman Muxtar Respublikasının istiqraz təchizat sistemləri, elektrik enerjisi təchizat sistemlərinin mövcud vəziyyətinin öyrənilməsi, əgər ehtiyac varsa təxirə salınmas tədbirlərinin görülməsi ki, bu bizim təminatın dayanıqlıq etibarlığına təmin edəsin, burada hər hansı bir bu proses mənfi təsir edəcək amillərin aradan qaldırılması istiqamətində, eyni zamanda gələcəkdə strateji inçibstiq ömətlərin müəyyənləşdirilməsi və bu, bəsən daha uğurlu inçəfələndirilməsi. Bu prosesləri araşdırmalar apardıqdan sonra biz demək ki, prosesə bir məsələçi şirkət də cəlb etmək niyyətindəyik. İlkin araşdırmalarımızı paralel olaraq texnik tapşırıq hazırlanacaq və prosesə daha belə deyəkcə bu proseslərlə ətraflıq qiymətləndiriləcək bir məsələçi şirkət cəlb ediləcək. Ondan sonra biz əlbəttə bütün Ətraflı araşdırmaların nəticəsində təkliflərimizi hazırlayaraq hökumətə təqdim edəcəyik. Belə qeyd eləyək ki, əsas təbii ki, bərpa olunan enerji mənbələrindən istifadədir. Burada biz də əvvəl də səfərlər olub, potensial qiymətləndirib, investorlar cəlb olunub Naftçıvan müxtərasına dəvət olunur və onlarla müzakirələr aparılıb. Investorların çox böyük marağı var, bilirsiniz. Ümumiyyətlə ölkədə investisiya mə üçün çox əlverişli şərait yaradılıb və investorlar üçün də bu gün Azərbaycan potensialından istifadə edəcək. Amerika ixtisaslı ixracı həm də daxili tələbatın ödənilməsi üçün elektrik stansiyaları tikmək onların əlbəttə marağındadır. Naftçıman müqtərispublikasının bayırda gəzə biləcək potensialı var və böyük ərazilər var ki, biz belə bir bel layihələri həyata keçirə bilərik. Ondan sonra təbii ki, qarşımızda da çox böyükdir görürəm. Biz bu şəbəkəni bu layihələrə uyğunlaşdırmalıyıq və ixrac potensialı üstündə albes enerji infrastrukturu formalaşdırmalıdır. Ölkə prezidenti cənab İlham Əliyev qeyd elədi ki, Naftçalan Muxtar Respublikasında 500 meqavat gücündə günəş elektrik stansiyasının qurulmasına başlanılacaqdı və eyni zamanda burada yerlərin müəyyənləşdirilməsi də artıq işləri aparılıbdı. Mən bilirəm ki, bu istiqamətdə işlər görülübdi. Məsləhətçi şirkətlər, Energetika Nazirliyi eyni zamanda investorlar bu istiqamətdə yerlərin müəyyənləşdirilməsi və eyni zamanda investisiyaların yatırılması istiqamətində hansı iş aparıbdı? Mən əsas bir məsələyə də vurğu qoyuram. Bilirsiniz, bizdə Şəhərdən azad edilmiş ərazilərdə yaşıl enerji konsepsiyası tətbiq hə olunur. Hə. Öncə prezidentin bilavasitə çağırışına nəzər şirkət tərəfindən də mənbə müvafiq araşdırmalar aparıldı, konsepsiya hazırlandı və məqsədəuyğun hesab olundu. Tətbiq. Ondan sonra biz tədbirlər planı hazırladıq və nazir komitə tərəfindən də qəbul olundu. Artıq şəhərdən azad olmuş ərazilərdə belə bir layihənin bir peşəhcətlə birlikdə həyata keçirilməsi nəzərdə tutulur. Bu 240 MqV gücündə günəş elektrik stansiyasıdır. Ümiyyətlə Orada bilirsiniz böyük potensial var hidroenerjinin bağlıdır 500 megavatə yaxın cəmi prezidentdə qeyd oluduğu kimi suelektrik stansiyalarının tikintisi nəzərdə tutulur və bunlar ilk vaxtlarda tamamilə kifayət edəcək ərazinin enerji təminatı üçün daha sonrakı dövrlərdə əlbəttə yeni stansiyalar, həmkülə stansiyaları, həm günəş stansiyaları tikiləcək. Eyni zamanda məskunlaşma zamanı həm enerji sistemləri, həm bərpa olunan enerji mənbələrin istifadə imkanları, yeni texnologiyaların tətbiqi nəzərdə tutulur. Yəni bu dünyada analoqu olmayan bir prosesdə hansı bir məkanın tamamilə bərpa olunan enerji mənbələri hesabına təmin edilməsi. Yaşıl zona deyə bilərdik də. Bəli, yaşıl zona deyilir, həm də xalis sıfır emissiya atrof metodatla emissiyaların azaldırılması və sıfıra udulma nöqtesinin sıfıra çatdırılması nəzərdə tutulur. Belə bir tendensiyan davam etdirilməsi Ölkə Prezidenti tərəfindən bu yaxınlarda vurğulandı. Naxçıvan Muxtar Respublikasında yaşıl enerji zonasına çevrilməsi. Bu istiqamət ümumiyyətlə Naxçıvan Muxtar Respublikasında sozdə ciddi tədbirlər həyata keçirildi və belə göstənilir ki, biz artıq investisiya, özəl investisiya cəlb etməklə bu prosesi davam etdirəcəyik. Məqsədlərimizdən biri də bunu araşdırmaqdır ki, Naftçıman Muxtar Respublikasında da eyni qaydanı davam edək. 5 MW özəl investisiya cəlb etməklə stansiyanı tikincə mənbəviyyə də qeyd elədik. Biz özəl investorları cəlb elədik Naftçıman Muxtar Respublikasında görüşlər keçitdi, onlar ərazilərə baxdılar. Muxtar Respublikanın ixtiyari qurumları tərəfindən də Artıq məyən torpaq sahələri qiymətləndirilib, təqdim olunub. Proses davam etdirəcəyəm və inşallah buğurana bu nail olacaq biləcəyik. Və burada eyni zamanda elektrik enerjisinin ötürülməsi, çatdırılması ilə bağlı, qaz təchizatının ötürülməsi və çatdırılması ilə bağlı məsələlərə də e, diqqət alında. Eyni zamanda e, konfrans müddətində qeyd olundu ki, islahatlar aparılacaqdır. Bu islahatlar hansılardır? Yəni nələr nəzərdə tutulub bu islahat paketinin içərisində? Biz mən özüm menecitka nazirinə də bu elektrik sahəsi üzrə işlədiyimə görəm sistem çıxışımı tamamilə elektrik səhəsinə yönəltdim və təbii ki, sadəcə elektrik enerjisindən istifadə etmirəm, eyni zamanda təbiqətə sarsat sistemin də integrasiyist qaymətində tədbirlər həyata keçirilir. Mən istiqatlarla bağlı sizə məlumat verim. Rəcə prezidentin tapşırığı əsasında hal-hazırda hüquq bazasının yenilənməsi istiqamətində tədbirlər həyata keçiririk. Elektronizasiya haqqında qanun layihəsi artıq Milli Məclisə təqdim olundu və oxunuşdan keçib, növbəti oxunuşdan sonra qəbul nəzərdə tutulur. Bunu Burada da yeni islahatlar həyata keçiriləcək. Tənzimləmə və fəaliyyətlə rəqabət qabiliyyətli fəaliyyətlərin bir-birindən ayrılması nəzərdə tutulur. Bizim Azərbaycan Respublikasında hal-hazırda demək olar ki, proses hamısı bir qurum tərəfindən həyata keçirilir. İstisna ötmə, istisna paylama vəsaitdir. Ancaq Azərbaycan Respublikasının digər ərazilərində bu iki qurumdan ayrılıb çıxmaları subyektlər tərəfindən və gələcəkdə bunun bölünməsi və elektrik enerjisi bazarının yaradılması nəzərdə tutulur. Əlbəttə, Naftçıman Muxtar Respublikasının ölkə enerji sisteminə inteqrasiyası bu cəhətdən çox əhəmiyyətlidir. O da təmin edildiyi təqdirdə biz bütövlükdə bir ölkə ərazisində elektrik enerjisi bazarının yaradılması, özəl investisiyaların cəlb edilməsini təmin edəcək. Və bu da həm səmərəlliyin təmin edilməsi, həm dayanıqlığın artırılması, özəl investisiyanı cəlb etmə baxımından çox mühümdür. Qarşıdakı dövrdə bizdə indi ilk olaraq da bircə inteqrasiyanın təmin edilməsi və bu inteqrasiyaya uyğun olaraq Azərbaycan Respublikasının digər ərazilərində olduğu kimi burada da müəyyən fəaliyyət növlərinin ayrı-ayrı -ayr qurumlar tərəfindən həyata keçirilməsi və gələcəkdə də dövlət elektrik enerjisi haqqında qanunun yeni prinsiplərinin tətbiqi nəzərdə tutulur. Təbii qaz təchizat sahəsində də bilirsiz, yeni qanun hazırlanmasına başlanılıb və nazir-kabinetə təqdim olunub. Əlbəttə ki, bu mənim sahəmin bir az kənar olduğu üçün tam bütün məlumatları təqdim edə bilmirəm, ancaq burada da demək ki, bazar prinsiplərinin tətbiq edilməsi, liberallaşdırma anlayətə keçilməsi nəzərdə tutulur. Bəs siz az öncə qeyd etdiniz ki, yaşıl enerji potensialı barədə. Eləcə mənim bilirik ki, Naftalanda kiçik də olsa hibrid elektrik stansiyaları da qurulubdu. külək-günəş hibrid elektrik stansiyaları və gələcəkdə bunun inşa fəttirilməsi rentabel idi mi? Əlbəttə, bu gün ümumiyyətlə mən Azərbaycanda həyata keçirilən layihələrlə bağlı məlumat verim. Bizim investorlardan aldığımız təkliflər ölkəmiz üçün çox əlverişli təkliflərdir. Və elektrik enerjisi bazarının olmaması müəyyən qədər mənfi təsir edir. Biz müəyyən təminatlar verməyə məcburiyyətində qalırıq. Ancaq bu prosesin köpfəldədikcə bizim investorlardan ala biləcəyimiz təkliflər daha da əlverişli vəziyyətə gəlir və ölkə iqtisadiyyatına bunun özü müsbət təsirini göstərir. Naftçıvan Muxtar Respublikası bərpa olunan enerji mənbələrinin istifadə sahəsində artıq əlverişli bir yerdədir və bu yüksək potensialdan istifadə edib bunu daha da yüksəldə bilər. Perpolenez mənbələri iqtisadiyyata bir çox cəhətdən öz töhfəsini verə bilər. Bu ilk olaraq təbii ki, enerji resurslarına təminatın dayanıqlığı, şaxhalandırılması bu çox əhəmilidir. İkinci təbii ki, ətraf mühitə atılan emissiyaların azaldılması bu qlobal iqlim ofasetlərinin aradan qaldırılmasında ölkəmizin bir töhfəsidir. Digər bir tərəfdən təbii qaza qənaət olunması, yenə enerji resurslarına qənaət olunması bu da ölkə iqtisadiyyatına, ixrac potensialımıza iltəvafəti digər bir tərəfdən isə istehsalın elektrik enerjisi sadəcə təminat üçün deyil, ixracəyə yönəldiləcək və bu da müxtar respublikağın iqtisadiyyatının inkişafı üçün də öz təsirini verəcək. Bununla əlaqədar olaraq yeni iş yerlərinin açılması, yeni kadr potensialının formalaşdırılması, elm və texnologiyanın inkişafı və bərpa olan enerji mənbələrindən istifadə etdikdə yeni istehsal sahələri, xidmət sahələri yaranır ki, bunlardır hamısı Susta gəldikdə iqtisadiyyatimiz üçün çox böyük bir təvəffüd. Son olaraq mən bir məsələni qeyd etmək istəyirəm. Azərbaycanın Naxçıvan eyni zamanda Türkiyə Avropa enerji xətti Naxçıvana keçəcəkdir və bu xəttin Naxçıvandan keçməsi Naxçıvana nə qazandıracaq? Təbii ki, bilirik ki, burada enerji mənbələri yaradılacaq. Bu enerji mənbələri ilə Naxçıvan Muxtar Respublikası ölkə qovşağına, ölkə enerji sisteminə qoşulacaq və bundan başqa, yəni Naxçıvanın qazancında olacaq. İş qazancı təbii ki, siz özünüz dediniz, bu inteqrasiyanın təmin edilməsi. Digər bir qazancı isə mən bayaq qeyd elədim. Naftçımanqıxda Respublikasının enerji təminatının müəyyən hissəsi artıq bərpaol enerji mənbələrlə qarşılanır. Qalan hissəsinin təmin edilməsi üçün bizə 200 meqavatlıq günəş və ya 100 meqavatlıq külək elektrik stansiyası kifayət edər. Ancaq siz bəzə qeyd elədiniz 500 meqavatda, sadəcə bir 500 meqavatlıq günəş elektrik stansiyası Naftçımanın daxili tələbatından qat-qat artıq elektrik enerjisi istifadə etmə imkanına malikdir. Ona görə də böyük iqtisadiyyəni isə sadə daxili tələbat çündəli ixracun yönləndirilməsi nəzərdə tutur ki bu da ölkə iqtisadiyyatının naqsa müxtərisuqasının iqtisadiyyatına böyük əhəmiyyət daşıyır. Təbii ki gəlirləri artacaq, gəlirlər qazancını belə deyək, ümumi şəraiti daha da inkişaf etdirəcək. Yeni yerli iş yerləri yaradılacaq, gəlirlər artacaq, digər sənaye sahələri inkişaf eləyəcək, xidmət sahələri yaranacaq. Bunlar da müxtərisuqanın iqtisadiyyatına böyük təsir edəcək. Sual-cavab nəzər mənim minnətdaram. Müzakirəmizdə iştirak etdiniz, suallarımızı cavablandırdınız. Təşəkkür edirəm, dəvətiniz üçün çox sağ olun. Sağ olun. Son olaraq qeyd eləyə bilərik ki, Azərbaycan Energetika Nazirliyinin əməkdaşları Naftçıvan Muxtar Respublikasındadır və 3 ay müddətində araşdırmalar aparılacaqdır Naftvanın enerji potensialı barədə və bu araşdırmanın sonucunda Energetika Nazirinə mürüzə olunacaq göstəricilər və sonrakı mərhələdə plan və proqramlar həyata keçiriləcək. Sağ olun. Növbəti эфиr vaxtında görüşənədək.